Əkizlər, həyəcanlı və aktiv bir ay sizi gözləyir. Şəxsiyyətiniz və dostluqlarınız ön planda olacaq. Fərdi istəkləriniz ön planda olsa da, fəaliyyətinizdə dostlarınızdan imtina edə bilməzsiniz. Müdaxilə tələb edən bütün işlərdə uğur qazanacaq və gündəlik işlərinizi arzularınız çərçivəsində yerinə yetirəcəksiniz. Həll edilməsi lazım olan problemlər ortaya çıxsa da, keçmişdə topladığınız problemləri valideynlərinizə açıqlaya bilərsiniz. Yaxın qohumunuzdan gələn köhnə problem sizi yenidən qəzəbləndirəcək. İşinizi və hərəkətlərinizi diqqətlə nəzərdən keçirməlisiniz. Özünüzü zərərli yerlərdən qorumalısınız. Birlikdə olduğunuz insanların fərqli fikirlərindən faydalana bilərsiniz. Enerjinizi ekoloji hadisələrə sərf edəcəyiniz üçün şəxsi həyatınızı tarazlaşdırmaqda çətinlik çəkə bilərsiniz. Xüsusilə ünsiyyətdə etməli olduğunuz çoxlu zəncirvari işlər olacaq. Yaxın qohumlar, əmi uşağı və bacı qardaşlarla görüşərkən münasibətlərinizə nəzarət etməlisiniz. Siz heç kimə güzəştə getmək istəməyəcəksiniz, baxmayaraq ki, təzyiqçi münasibətiniz onları incidə bilər. Münasibətlərinizdə konstruktiv, güclü, lakin nəzarətçi olacaqsınız. Köhnə dostlarınızla bir araya gələ bilərsiniz. Bu dövrdə ideyalar arasında nəsil fərqləri səbəbindən münaqişələr yarana bilər. İncimiş dostlarınızla bir araya toplaşacaqsınız. Köhnə və yeni dostluqların bir arada olacağı mühitlərdə olacaqsınız. Bu dövrdə uzun müddətdir ki, pozulmuş münasibətləriniz sona çata bilər. İndi siz hər şeyi sınaqdan keçirirsiniz. İdman etməli və yuxuya getməlisiniz. Biləklərinizə diqqət edin və ağırlıq qaldırmayın. Soyuq yeməklərlə mədəninizi soyutmamalısınız.